Arıçı Familin şah balı öz keyfiyyətinə və dadına görə kəskin fərqlənir. Təmiz, faydalı və min bir dərdin dərmanı olan bu balı əldə etmək istəyirsinizsə, nömrə ilə əlaqə saxlayın. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Ukraynada baş verən dəhşətli müharibə ilə bağlı ağlasığmaz sirlər ortaya çıxmaqdadır. Məlumata görə Rusiya lideri Vladimir Putin Ukrayna prezidenti Zelenskinin qətlə yetirilməsi ilə bağlı növbəti dəfə tapşırıq verib. Hətta yeni sui-qəsd planı da üzə çıxıb. Əgər vaxtında xəbər tutulmasaydı, Zelenskini öldürməyə çalışan sui-qəsdçi öz məqsədinə nail olacaqdı. Videonu diqqətlə və sona qədər izləyin. Sizə Zelenskiyə qarşı təşkil olunmuş sui-qəsdlə bağlı mühüm səs yazılarını təqdim edəcəyik. Ukraynanın təhlükəsizlik xidməti Zelenskini öldürmək üçün Kiyevə göndərilən şəxsin məhv edildiyini açıqlayıb. Bildirilib ki, Zelenskinin öldürülməsi ilə bağlı məlumatı Ukrayna tərəfinə Rusiya Federal Təhlükəsizlik Xidmətindəki mənbə sızdırıb. Həmin mənbənin bu müharibəyə qarşı olduğu qeyd edilib. Belə ki, Kadirovçuların Ukraynada hərəkəti izlənilib və fevralın 26-sında Kiyev ətrafında onların hərbi kolonuna sarsıdıcı zərbələr indirilib. Nəticədə Kadirov polkunun komandiri Ramzan Kadirovun ən yaxın adamlarından olan General Magomed Tuşayev də daxil olmaqla çoxsaylı Kadirovçular məhv edilib. Kadirovçuların qalanı isə fevralın 27-sində Kiyev ətrafında Buça şəhərində öldürülüb. Ukrayna Həqiqəti Nəşri xüsusi xidmət orqanlarındakı mənbələrə istinadən bu əməliyyatın detallarını açıqlayıb. Nəşrin yazdığına görə Prezident Zelenskini məhv etmək tapşırığı Putin tərəfindən Ramzan Kadirovun qarşısında fevralın 3-ündə qoyulub. Həmin gün Kreml Putinin Kadirovu qəbul etdiyini bildirib. Ukrayna rəhbərliyini öldürmək üçün hazırlanan qruplaşmaya Kadirovun köməkçisi Daniel Martunov rəhbərlik edirdi. Nəşir Martunovun bu əməliyyata hazırlıqla bağlı Kadirovla telefon danışıqlarını da yayıb. Həmin telefon danışıqlarında Martunov Kadirova əməliyyata hazırlığın gedişini müzakirə edir. Ona hər şeyin qaydasında olduğunu bildirir. Daniel Martunov: Hörmətli Ramzan Kadiroviç, bizdə hər şey qaydasındadır. Bütün məsələləri müzakirə etdik. Detalları ölçüb biçdik. Bütün xüsusi təyinatlı bölmələrlə, o cümlədən, Müdafiə Nazirliyi və Xüsusi Əməliyyatlar Qüvvələri ilə qarşılıqlı fəaliyyət məsələlərini müzakirə etdik. Ukraynada hərəkət edəcəyimiz marşrutu və Kiyevdə necə hərəkət edəcəyimizi müəyyənləşdirdik. Şef, bütün planlar tərtib edilib. Xəritələri, sxemləri hazırlamışıq. Uşaqlar hər şeyi öyrəniblər. Hüseyn və Magomed onlara bütün vəzifələrini elan ediblər. Növbəti plan belədir ki, biz bu gecə Moskvaya gedirik. Sabah Smolensk'a uçacağıq. Orada bizim əsas qruplaşmamız yerləşir. Məhz bu vəzifə ilə bağlı, orada biz şəhərə daxil olmaq və orada işləməklə bağlı bütün planlarımızı müzakirə edəcəyik. Bütün sənədləri imzalayacağıq və oradan Bryansk'daki uşaqların yanına hərəkət edəcəyik. Orada onların tapşırıqlarını verəcəyik. Bilavasitə hazırlıq işlərini görəcəyik. Texnikanı və təhsilatı planlaşdırmağı tapşıracağıq. Sizin qarşıya qoyduğunuz istənilən vəzifəni, istənilən əmrinizi yerinə yetirməyə hazırıq, şef. Sizi məyus etmərik. Yarıyuxlu olduğu hiss edilən Ramzan Kadirov ona bu cavabı verir. Salam qardaş, dediklərini eşitdik. Sizlər üçün dua edirik. Hər şey yaxşı olacaq, inşallah. Daniel Martunov növbəti dəfə zəng vurur. Ramzan Əhmədoviç, əziz böyük qardaş, bizdə hər şey qaydasındadır. Hər hansı gözlənilməz hadisə yoxdur. Elə indicə Smolenskdə hazırlıqları başa çatdırdıq. Elə indi yekun məruzəni etmək üçün getdim. Orada bütün məqamları danışdım. Hansı ki, sərhədi keçəndən sonra bizi gözləyə bilər. Şef, orada bizim edəcəyimizi tam şəkildə rəhbərlik dəstəkləyir. Bugün mən izah etdim. Bölmələrin tərkibində necə hərəkət edəcəyik, bizim xüsusi təyinatlı bölmələrimiz hücumu dəf etmək üçün necə hərəkət edəcəyik, pusquya düşsək nə edəcəyik, hamısını ölçüb biçdik. Hərəkət marşrutu barədə. Bu haqda da bütün planlar hazırdır. Mən ayrıca olaraq Kiyevdə necə hərəkət edəcəyimizi də müzakirə etdim. Yəni, haranı bloklayacağıq, hansı binalara girəcəyik, nəyi nəzarət altına götürəcəyik, kimlərlə qarşılıqlı əlaqədə hərəkət edəcəyik. Bütün bunların hamısı hazırdır. Şef, Hüseyin və Magomed qarşıya qoyulan vəzifəyə yükləniblər. Onlar hər şeyi bütün detalları ilə bilirlər, öyrəniblər. Biz təbii ki, bir komanda kimi işləyirik. Heç kimdə heç bir çətinlik olmamalıdır.
olmamalıdır. Şef, indi əşyaları yığırıq. Bütün sxemləri, xəritələri, planları özümüzlə götürəcəyik. Və bizim bölmələrlə birlikdə Bryanska gedirik. Ramzan Kadyrov ona bu cavabı verir. Çox yaxşı, planlaşdırılanların hamısını eləmişsiniz. Daniil Martynov növbəti dəfə Bryanskdan zəng vurur və deyir. Hörmətli Ramzan Kadyrovic, biz Bryanska gəlib çatdıq. Şef, mən indi burdan təcili Moskviya getməliyəm. Orada bizim üçün təmiz Ukrayna sim kartları hazırlayıblar. Hər ehtimala qarşı və xüsusi peyk modemləri. Əgər orada bizim rabitəni bloklasalar əlaqə saxlamaq üçün. Şef, sabah səhər tezdən gedib onları götürüb dərhal geri qayıtmağa hazırlaşıram. Bugün biz, şef, əsas qüvvələrimizi daha münasib, daha strateji əraziyə çıxardacaq ki, yekun həmlə edək. Hər şey qaydasında keçdi. Əlbəttə, bugünkü kolon çox güclüydü. Bizimlə birlikdə digər qüvvələr də hərəkətə keçdi. 500-dən çox zirehli texnika. Ramzan Kadyrov cavab verir. Salam Daniil, şükür Allaha ki, normal gedib çıxmışsınız. Allah eləsin, bu əməliyyat uğurla başa çatsın. Danışıqdan sonra Kadyrovçuların kolonunun Ukraynaya doğru necə hərəkətə keçdiyinə dair kadrlar yer alır. Kadr arxasından danışan şəxsin dediklərindən məlum olur ki, kolonda 250 vahiddən çox texnika və 1500-dən çox şəxsi heyət var. Bura həm də Rusiya xüsusi təyinatlı qüvvələri daxildir. Onlar Tiger zirehli maşınlarında, BTR-lərdə, KAMAZ-larda və digər texnikada hərəkət edirlər. Onların məqsədi Zelenskini qətlə yetirmək olur. Lakin fevralın 26-sında Kiyev ətrafındakı Hostomel şəhərinin yaxınlığında Kadyrovçuların və onlarla birlikdə Zelenskini öldürmək üçün göndərilən xüsusi təyinatlıların kolonu şiddətli zərbələrlə məhv edilir. Həmin Maqomet isə artıq sağ deyil. Sitatın sonu. Bu onu göstərir ki, Putin Ukraynada hakimiyyəti dəyişməyi qarşısına əsas məqsəd qoyub. Onun əsas istəyi Zelenskini aradan götürüb onun yerinə öz adamını təyin etməkdir. Buna isə yalnız müharibə yolu ilə nail ola bilər. Hər halda onu demək mümkündür ki, Ukraynada müharibənin başlaması regiona təsirsiz ötüşməyəcək. Proseslərin davamını növbəti videolarımızda göstərəcəyik. Dəyərli izləyicilər, videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz. Sizə dünyada, eləcə də ölkəmizdə baş verən olaylarla bağlı mühüm məlumatları təqdim edəcəyik. Sağlıqla qalın.